Hörmətli izləyicilər, mən Lənkəran şəhər sakini Məmmədli Cəbrayıl. Şikayətim ondan ibarətdir ki, Lənkəran Dövlət Dram Teatrının direktoru Lalıca Hüseynova haqqında. 2022-ci ilin noyabr ayının 10-da Lənkəran Dövlət Dram Teatrının səhnə fəhləsi kimi işə başlamışam. 2024-cü ilin mart ayının 24-də körpü uşağım dünyaya gəldi və həkimlər sepsis diaqnozu qoyub təcili sürətdə müalicə olunmağını dedilər. Mən də həkimin rəyini götürərək texniki heyətin rəhbəri, başçımız, qurulu hissə müdiri Emin Fərzuliyevə yaxınlaşıb icazə istədim. Mənə icazə verə bilmərəm deyib Laləzər xanıma yönləndirdi. Laləzər xanım, mən icazə verə bilmərəm, ərzəvi yaz işdən çıx deyib buğalteriya işçisi Ramiz bəyə yönləndirdi. Ramiz bəy ailə vəziyyətinlə bağlı icazə götürə bilərsən söyləyərək Laləzər xanıma yönləndirdi. Laləzər xanım, mən belə bir qərar, qanun verməmişəm deyib ərzəvi yaz işdən çıxmağımı əmr etdi. Mən də körpü uşağımın səhətini göz önünə alaraq məcbur qalıb ərzəmi yazıb işdən çıxdım. Bir müddət sonra işsiz olduğum halda işlədiyim müəssisənin teatra yaxınlaşıb işsiz kimi müraciət etmək istədim. Lakin teatrın buğalteriya işçisi Ağa Hüseyn adlı şəxs mənim qabağıma çıxaraq cənab nazirimizin əmri var ki, işdən çıxanlar bir daha işə götürülməsin və Laləzər xanım da göstəriş verib ki, işdən çıxanlar bir də işin teatrın ətrafında görsənməsinlər, həmdəvərində görsənməsinlər. Mən Lənkəran Uşaqlar Evində böyümüş bir gənc olaraq, bir yetim olaraq, bir ailə başçısı olaraq, mən dövlətimə sığınaraq, dövlətimin rəhbəri, ali baş komandanımız, cənab prezidentimiz İlham Əliyevə müraciət edirəm. Azərbaycan Respublikasının birinci xanımı, vitse-prezidenti Mehriban xanım Əliyevə buradan sizə səslənirəm, sizə müraciət edirəm. Mən və yoldaşım uşaqlar evində böyümüşük. İstəmirəm uşağım da uşaqlar evində böyüsün. Və siz bizə illərdir qayğı göstərmişsiniz və mən də bundan sizə sığınaraq sizdən yardım istəyirəm. Lənkəranda təyin elədiyiniz Laləzər Hüseynova adlı xanım mənim yetim olduğumu bilə-bilə, arxam dayağım olduğunu bilə-bilə məni məcburi sürətdə, övladım ölür deyə məcburi sürətdə ərzəmi yazdırıb işdən çıxartdırdı. Sizə xahiş edirəm. Lənkərana təyin elədiyiniz Laləzər xanım haqqında ciddi araşdırmalar aparmağınızı və tədbirlər görməyinizi sizdən xahiş edirəm. Özbaşınalıq, korrupsiya, mənimsəmə, ailə birliyi haqqında ciddi araşdırmalar aparmanızı sizdən xahiş edirəm. Və məni işimə qaytarmağınızı sizə yalvarıram. Sizdən ancaq işimi istəyirəm. Siz illərdir bizi qorumusunuz, qollamışsınız, mən də sizə sığınıram. Və Azərbaycan Respublikasının Mədəniyyət Naziri Adil Kərimli cənabına sizə üzümü tuturam, sizdən xahiş edirəm. Məni işimə bərpa eləyəsiniz. Və təyin etdiyiniz Laləzər Hüseynova adlı xanım mənim heç kəsim olmadığını bildiyi halda övladımla işimi arama qoydu. Ya övladımı seçməlisən, ya işimi seçməlisən. Məcbur qalmışam, uşağımı seçmişəm. Uşağımı seçdiyim halda məcbur edib məni buğalteriyanın işçiləri, teatrın bəzi işçiləri, adlarını vurğulamadığım işçilər və teatrın rəhbəri Laləzər xanım mənim ərzəmi yazdırıb məni işdən çıxartdılar. Mən işimə qayıtmaq istəyirəm, dövlətimdən işimi istəyirəm, başqa heç bir şey istəmirəm. Xahiş edirəm sizdən, rica edirəm, məni işimə qaytarılsın və Laləzər Hüseynova haqqında ciddi araşdırmalar, tədbirlər görməyinizi sizdən xahiş edirəm.